Bu ilin iyun ve sentyabr aylarında ülkemizin arazi bütövlüğü uğrunda giden dövüşlerde hərbçilerimiz Mübariz İbrahimov ve Fərid Əhmədov qəhrəmancasına həlak olmuşlar. Bu aylar ərzində biz çalışırdık ki tezliklə onları vətənə qaytaraq. Baxmayaraq ki bu çox çətin idi. Ermənistan tərəfi bütün sivil qaydalara əməl etmədən bizim qəhrəman övladlarımızın meyitlərini qaytarmaqdan imtina edirdi. Bu misli görünməmiş vəhşilikdir. Heç bir mənəviyyata, heç bir dini normalara sığmayan bir hərəkətdir. Ancaq biz inanırdıq. İnanırdıq ki, biz öz evladlarımızı qaytaracağıq. Və bugün gəldi. Bugün çox kədərli bir gündür. Eyni zamanda çox şərəfli bir gündür. Mübarizlə Fərid vətən uğrunda, öz torpağında həlak olmuşlar. Onlar əsl qəhrəmanlıq, rəşadət göstərmişlər. Mübariz İbrahimov qeyri-bərabər döyüşdə 5 düşməni məhv edərək, 3-ünü yaralayaraq şəhid olmuşdur. Mübariz yaxşı bilirdi ki, o döyüşdən o sağ-salamat çıxa bilməyəcək. Ancaq vətən sevgisi, torpaq sevgisi, onda olan vətənpərvərlik ruhu onu şəhidlik zirvəsinə ucaltdı. Mübariz bütün gənclər üçün örnəkdir, nümunədir. Fərid Əhmədov döyüş vəzifəsini icra edərkən həlak olmuşdur. Hər ikisi Azərbaycan dövləti tərəfindən yüksək mükafatlarla ölümündən sonra təltif olunmuşlar. Mən şəhidlərimizin valideynlərinə, onların qohumlarına, yaxınlarına baş sağlığı verirəm. Allah onlara rəhmət eləsin. Şəhidlərimizin valideynlərinə minnətdarlığımı bildirmək istəyirəm ki, onlar belə qəhrəmanlar vətən üçün böyütmüşlər. Onların verdiyi tərbiyə, vətənpərvərlik tərbiyəsi Mübarizi və Fəridi mənəviyyat zirvəsinə ucaltmışdır. Hər bir itki, təmas xəttində hər bir itki bizi sarsıdır. Hər bir itki bizim üçün ağırdır. Ancaq biz müharibə şəraitində yaşayırıq. Və Mübarizlə Fərid öz həyatı ilə, öz qəhrəmanlığı ilə düşmənə sübut etdilər ki, Azərbaycan xalqı, Azərbaycan gəncləri vətən uğrunda canlarından keçməyə də hazırdılar. Bu, böyük qəhrəmanlıq, hünər, vətənpərvərlik nümunəsidir. Bugün bir də demək istəyirəm ki, çox kədərli bir gündür. Hər bir azərbaycanlı üçün bu aylar ərzində bütün Azərbaycan Fəridin, Mübarizin, ailələrinin yanındaydı. Azərbaycan xalqı həmrəylik göstərmişdir. Bütün bu aylar ərzində mən bilirəm, bizim vətəndaşlarımız, müxtəlif bölgələrdə yaşayan vətəndaşlar, şəhid evladlarımızın ailələrinə baş çəkib, baş sağlığını vermişlər.
öz həmrəliyini göstərmişlər. Mübarizin və Fəridin qısa və şərəfli həyatı Azərbaycan xalqını daha da birləşdirdi. Bugün eyni zamanda çox şərəfli bir gündür. Çünki biz öz evladlarımızı burada böyük təntənə ilə son mənzilə yola salırıq. Əminəm ki, onların əziz xatirəsi Azərbaycan xalqının qəlbindən heç vaxt silinməyəcək. Bizim ordumuzda minlərlə, on minlərlə mübariz kimi, Fərid kimi qəhrəmanlar var. Onlar Ali Başkomandanın əmrini gözləyirlər. Onlar öz doğma torpaqlarını azad etmək üçün hər an hazırdılar. Azərbaycan ordusu Cənubi Qafqazda ən qüdrətli, ən peşəkar, ən mübariz ordudur. Və şəhidlərimizin qəhrəmanlığı bunu bir daha sübut edir. Bizdə nəinki böyük sayda silah, sursat, hərbi texnika, döyüş imkanları vardır. Bizim ordumuzda ruh yüksəkliyi çox yüksək zirvədədir. Çünki bizim işimiz haqq işidir. Biz heç bir ölkənin torpağını zəbt etməmişik. Bizim torpaqlarımız uzun illərdir ki, işğal altındadır. Bizim heç bir başqa dövlətin torpağına iddiamız yoxdur. Amma bir qarış öz torpağımızdan heç kimə verməyəcəyik. Biz öz ərazi bütövlüyümüzü bərpa edəcəyik. Mübarizlə Fərid başqa ölkənin ərazisində həlak olmamışlar. Öz doğma torpağında şəhid olmuşlar. Gün gələcək və Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəcək. Biz istəyirik ki, bunu danışıqlar yolu ilə həll edək. Biz istəmirik ki, gənclərimiz şəhid olsun. Biz istəyirik ki, bizim gənclərimiz yaşasınlar, oxusunlar, vətən üçün, dövlət üçün çalışsınlar. Hər bir döyüş bölgəsində verilmiş itki bizim üçün ağırdır. Ona görə biz çalışırıq ki, bu məsələ öz həllini sülh yolu ilə tapsın, danışıqlar yolu ilə və danışıqlar prosesində Azərbaycanın mövqələri getdikcə güclənir. Nəinki siyasi və hüquqi həqiqət bizim mövqeyimizi dəstəkləyir. Bugün istənilən parametr üzrə Azərbaycan Ermənistandan bir neçə dəfə üstündür. Bu üstünlüyü biz yaratmışıq, Azərbaycan xalqı yaradıbdır. Həm siyasi, həm iqtisadi, həm hərbi cəhətdən bizim üstünlüyümüz artıq hər kəs üçün açıq aydın görünür. Ancaq bununla bərabər, bugün, bu şərəfli gündə bir daha bən etmək istəyirəm ki, biz danışıqları sadəcə olaraq danışıqlar naminə aparmayacağıq. Danışıqların imitasiyası ilə məşğul olmaq üçün Ermənistana imkan verməyəcəyik. O vaxta qədər biz danışıqları aparacaq ki, ümidimiz qalacaq ki, bu yolla biz öz ərazi bütövlüyümüzü bərpa edə biləcəyik. Əgər gördük ki, bu mümkün deyil, onda Azərbaycan dövləti hərbi yoldan istifadə edərək öz ərazi bütövlüyünü bərpa edəcək. Mən şübhə etmirəm ki, bunu etmək üçün bizdə bütün imkanlar var. Döyüş hazırlığı, maddi texniki təcizat, kifayət qədər silah sursat, peşəkar ordu, ruh yüksəkliyi və Azərbaycan
halkının iradesi. Biz istenilen anda öz arazi bütünlüğümüzü herbi yolla berpa edebiliriz. Düşman da bunu bilmelidir ve bilir. Azerbaycan'ın arazi bütünlüğü danışırlar mevzusu olmayıptır ve olmayacak. Azerbaycan öz arazi bütünlüğünü berpa edecek. Dağlı Qarabağ bizim doğma, əzəli torpağımızdır. Əsrlər boyu Azərbaycan xalqı Dağlı Qarabağda və ətraf bölgələrdə yaşamışdır, yaratmışdır. Bugünkü Ermənistan tarixi Azərbaycan torpaqları üzərində qurulmuşdur. İrəvan xanlığı, Zəngəzur mahalı bizim tarixi torpaqlarımızdır. Biz heç vaxt imkan verə bilmərik ki, bizim doğma torpağı olan Dağlı Qarabağda ikinci Erməni dövləti yaradılsın. Heç vaxt Azərbaycan xalqı bu vəziyyətlə barışmayacaq. Və bugün məsələni həll etmək üçün bizim bütün imkanlarımız var. Sadəcə olaraq çalışırıq ki, danışıqlar prosesindən maksimum dərəcədə istifadə edək. Biz istəmirik ki, müharibə olsun. Kim istəyər ki, müharibə olsun? Ancaq bu vəziyyətlə də biz heç vaxt barışmayacağıq. Biz bütün səylərimizi bugün səfərbər etmişik ki, qarşıda duran vəzifəni icra edək. Bugünkü gün şəhid evladlarımızın şücaəti, qəhrəmanlığı bir də onu göstərir ki, biz buna qadirik. Əziz şəhidlərimizin valideynləri, sizin üçün bu aylar çox ağır keçdi. Siz evladlarınızı itirmişsiniz. Bundan böyük dərd ola bilməz. Ancaq siz əsl vətəndaş kimi bəyan etmişsiniz ki, vətən uğrunda biz hamımız şəhid olmağa hazırıq. Təki vətən sağ olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin.